Həftə beynəlxalq tibb bacıları günü qeyd olundu. Bu gün mayanın 12-sinə təsadüf edir. Həmin gün İngilis tibb bacısı Florence Nightingale-in adı ilə bağlıdır. Beynəlxalq Qırmızı Xaç Komitəsinin 1912-ci ildə keçirilən 9-cu konfransında yaralı əsgərlərə kömək edən tibb bacılarını təltif etmək üçün təsis edilən medal Florence Nightingale-in adı verildi. Həmin konfransdan bəri səhiyyə sahəsində 40 ildən çox təcrübəsi olan, Qızıl Xaç və ya Qızıl Aypara cəmiyyəti ilə fəal əməkdaşlıq edən, xüsusən döyüş bölgələrində çalışan tibb bacıları Florence Nightingale medalı ilə təltif olunur. 1971-ci ilin 12 mayla etibarən həmin gün beynəlxalq səviyyədə Florence Nightingale-in şərəfinə tibb bacıları günü kimi qeyd olunur. Bu günə qədər 1337 nəfər bu mükaffata layiq görülüb. Onların çərçivəsində Azərbaycanlılarda var ki, sözün əsl mənasında insanı qürurlandırır. Nightingale bunu görə bilməsə də, onun həyatını həsr etdiyi ixtisas zamanla mütəbəb ixtisaslardan birinə çevrildi. Hər bir gənc qızın arzuladığı bu sənət təbii ki, diqqətdən kənarda qala bilməz. Gecə-gündüz öz xəstələrinin səhhəti ilə maraqlanan tibb bacılarının gün ərzində keçdiyi həyat yolu ilə tanış olmaq yerinə düşərdi. Ən yaxşı müalicə xoş nəvazişlə başlayır. Bunu bacardığımız üçün özümüzlə qürur duyuruq. Çətindi, ancaq öyrəşdik. İşimizdə hər zaman çevik, dəqiq və cəsuruq. Biz bu sənətə sevərək yelanmışıq. Mən öz sənətimi çox sevirəm və xəstələrə daim sevgi ilə xidmət etmək borcumuzdur. Bizi xoşlayan, sizi salamalayan